Hə. Nə deyirsən? Amcığın nəyi rəhdi? Hə? Amcığın nəyi rəhdi? Kırmızı. Kırmızı? Hə. Uy. Uy. Nə? Nə olub? Uy. Hə? Nə olub? Sikim durub. Torum tökülür. Oh, mənə. Uy. Alo. Alo. Hardasan da? Anam evdəyəm. Evi hardadır, mən bir gələm. Hə? Evi hardadır, gələm bir. Parsabadda. Parsabadda? Hə. Yaxşı, gələcəm. Bax evi. Hə. Sikilibsən ya qızsan? Hə? Sikiblər səni ya qızsan? Yox, sikilmişəm. Sikilibsən? Hə. Yaxşı. Gələrəm. Bax evi. Bəli. Gələcəm. Bir giravada gələcəm. Ərin var? Yox, yox. Yox? Yox. Onda bimane yerdədir. Hə. Sənin nə mod desən sikəcəm ha. Bax evi. Hə. Val. Alo. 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 Bəli. Hə, de. Ha. Mənim bilirsən, sikimin zəftini gətirəcəksən. Nə boydadır? 35 sant uzunluğudur, 15 santı da yoğunluğudur. Neynə? Tez eləmə. Ay gözüvə, gözüvə. Hu. Tez, qıtara vurasın, ya içəri salasın. Hə? İçəri salasın, ya qıtara vurasın. Sana? İçəri salasın. Ha, içəri ötürəcəm. Daldan istəsin, qabaqdan. Nə mod desən, sənin göylün nə cür istəsən. Uy. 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 Asan gələcək. Görüm, də indi bir giravada gələndə zəng vuracam. Tez gəl. Uy, uşağın var? Yox. Subaysan? Hə. Dədən nənən yanındadır? Yox, yox, Allah deyəm. Ayrıdasan? Hə, təkəm. Adın nədir? Hə? Adın nədir? Adım Rüqəyyə. Rüqəyyə? Hə. Uy, Rüqəyyə, uy, Rüqəyyə. Hə. Əvvəl amcığın o dili var ha. Hə. Onu salacam ağzıma, mən o qədər soracam. Elə ki, ben gördüm amcığın suyu gəlir. Hə. Bu qara lolabı sazlayacam, sənə belə yığacam, indi sezməsən yaxşıdır. Qadalım. Sağ ol. Qadalım sənin. Sağ ol, mən də sənin qadalım. Sənin başa dönüm. Gözləri yeyim sənin. Rüqayyə, mən ölüm sən. Hə? Deyirəm, mən ölüm ya sən öləsən. Mən. O elə demə qadağım da mən amcıqsız qallam axı. Bu şumaranı cana. Heç birimiz ölməyək. Ha, başa dönüm. Bax, evi. Hə? Gidişdirib o torum gələndə tökəcəm ağzıva. Elə ağzıva töymüşəm, sorursan, nə tür eləyəcəksən? Hə? Sikimi alıb ağzıma soracam. Ay, sənin də amcığı mən yiyəcəm də. At da var, da.